tamamıyla bitki terkibli Dulce Detox, karaciğerinizin etibarlı müdafiyesini təmin edir. Gümrahlıq hissini artırır və bədəninizdəki şişkinliyi azaldır. Ətraflı məlumat üçün apteklərə, sifariş üçün 012 929 nömrəsinə zəng edin. Üstəlik, ünvanınıza qədər pulsuz çatdırılma. Nə danışırsan, Rəşid? Nə bacısı, nə bibisi? Birinci dəfə eşləndim, mən də sənin kimiydim. Adamın inanmağa gəlmir, hə? Doğrudan, nə danışırsan, Rəşid? Bəzən anırsan, Rəşid. Bana mən zarafat götürəcək halda deyiləm, anında. Belə şeylə zarafat olur, hə? Deyiləm, doğma bacımızdır da. Heç olmasa Zümrüt özü bilir. Yox, bilmir. Atam deyir ki, vaxtı gələndə biləcək. Siz... Axı, siz öz uşağınızı başqasına necə verə bilərsiniz, axı? İnanın, mən ona heç cür baxa bilmirəm. Çünki hər gün işdə oluram. Yenə də baxa bilərsiniz. Mənim elə bir qohumum yoxdur, axı. Mən işə gedəndə onu verim, baxsın. Amma mən onun heç bir arzusunu yerinə yetirə bilməyəcəm. Sizi başa düşürəm, amma qəbul eləyə bilmərəm. Axı, niyə? Siz ona yaxşı baxa bilərsiniz. Həm anası olar, həm də atası. Ana olmaq ən böyük arzumdur, amma belə yox. Bağışlayın, amma alınmayacaq. Yenə hər ehtimala qarşı mən sizə telefon nömrəmi verim. Fikirləşin, məsləhətləşin. Sevgilim, necədir? Necə olacağım, Nuray, necə olum? İşdə ailəm qarışıb bir-birinə. İnarsam, baş götürüb qaçmaq istəyirəm buralardan, amma hara qaçım? Evə gedirsən, evdə vəziyyət ondan da bitərdi. Rəvan,
Mən doğrudan da onlara görə özümü pis hiss edirəm. Əgər sən mənə bir dənə şans versən, mən hər şeyi düzəldərəm. Nuray, sənə o şansı elə bu dəqiqə verərdim, amma ki, sənətlərlə bağlı bir günlük rayona getməliyəm. Ciddi nəsə olur? Hə, rayon filialındakı hesablarından buradakı hesablar düz gəlmir. Aləm dəyib bir-birinə. Ona görə bir günlük rayona gedirəm. Hə, yaxşı, sən gedə araşdır, rahat ol. Həll eləməyə nə eləyəcəm Nuray, amma sən də mən gəlinə qədər çalışma, mənə yaxşı yola ged. Yaxşı, narahat olma. Rəvan zəng eləmişdi, bir günlük gedir rayona, gəlməyəcək. Mənə bir saat bundan qabaq zəng eləyib, xəbər eləyib. Lap yaxşı. Bir dəqiqə ayaq saxla. Səyinlə danışlası sözüm var. Bu dərmanları sən qəbul eləyirsən. Əslində mən bu dərmanları özüm üçün istəyirəm. Boş yerə özünü yorma. Xəbərim var. Hamiləlik əleyhinə olan dərmanlardır. Rəvan bilir ki, sən bunları içirsən. Bilmir, amma bilsə də heç nə deməz. Çünki nə Rəvan, nə də mən hələ ki, uşaq istəmirik. Amma mənə heç nə deməyib. Ola bilər, çəkinib sizlə bu barədə danışmaq. Yəqin ki. Bu sizin şəxsi həyatınızdır. Mən istəsəm də, istəməsəm də buna qarışmağa ixtiyarım yoxdur. Belə fikirləşdiyiniz üçün çox sağ olun. Onsuz da biz hələ ki belə istəyirik. Vaxtı gələndə nəvəvizi dünyaya gətirəcəm. Narahat olmayın. Qəti narahat olmuram. Vaxtı gəlsə də, gəlməsə də səndən nəvə istəmirəm. Axmağın bir axmaq körünə sevinir. Sən haranın zibilisən ki, səndən nəvə istəyim. Qoydum bir də qaynasın. Nadir, çay içirsən oğlum? Yo, çay içməyə halım yoxdur. Nə olur? Zümrüdün bacım olduğunu öyrəndim. Nədi? Rəşk kimi sən də gəlmirsən bizi danlamağa? Yox. Mən sizi başa düşürəm. O vaxt uşağımızı Rəşidgilə verməyimizi istəyəndə mən çox götür-qoy eləmişdim. Gələcəkdə ola biləcək hər şeyi fikirləşmişdim. Həyatımda verdiyim ən ağır qərar idi bəlkə də. İndi mən sizi başa düşürəm. O vaxt uşağımızı Rəşidgilə verməyimizi istəyəndə niyə belə rahat idiniz? Özünüz elədiyiniz şeyi bizdən istəyirdiniz.
Hakkınız varmış. Ne olur olsun, bize de karar vermek çetiniydi. Yəqin o vaxt bu qərarı verəndə gələcəkdə belə bir şey ola biləcəyini fikirləşmişdiniz, hə? Fikirləşmişdik. Amma heç nə fikirləşdiyimiz kimi olmadı. Həyatda baş verənlər fikirdə baş verənlər kimi olmur. Yaxşı, indi nə demək istəyirsiniz? Gözləmək. Nəyə gözləyirsiniz? Bunu bilmək onun haqqıdır. Sizin də qızınıza qızınız kimi qovuşmaq haqqınızdır. Biz demək istəyirik. Amma indi demək istəmirik. Bilmirik ki, o bilsə neyin yər? Düzdür, əvvəl biraz çətin olacaq. Amma mən inanıram ki, o sizi başa düşəcək. İstəyirsiniz, çağırın, deyin. Yox, lazım deyil. Çox sağ ol. Sağ ol ki, bizi başa düşdün. Sağ ol ki, bizə dəstək oldun. Amma bundan sonrasına qarışma. İmkan ver, özümü səll eləyək bu məsələ. Yaxşı. Necə istəyirsiniz? Nadir. Rəşidlə, Zümrüdlə bugün necə istirahat elədiniz? Heç Zümrüd gəlmədik. Yəqin nəsə işi çıxıb. Dediniz elədim. Nə oldu? Ləman xalım bizlə işləməyə razıdır. Dedi, fikirləşməliyəm. Mənə elə gəlir, ancaq razı olmayacaq. Mənim hiss elədiklərimi o da hiss eləyir. İkimiz də şirkət ayağı basmırıq. Şirkətlər çökür. Sizin şirkətinizə heç nə olmayacaq. Niyə? Nə dəyişdi ki? Şikayət edən mağaza ilə danışdım. Şikayətlərini geri götürdülər. Necə oldu bu? O cür şikayət edən adam birdən-birə şikayətini necə geri götürə bilər? Mallarını göndərdim, faktı danışdım. Dedim, bu adamın dərdi var. Yoldaşını itirib, qardaşı durduq yerdə həbsə düşüb. Gecikmə var, ancaq bir o qədər böyük deyil. Hələ, nə olsun ki, biznes var, müqavilə var. Əsas o da insanlar bir-birlərinə başa düşsünlər. Sağ olsunlar, yaxşı insanlar imiş. Sən də sağ ol. Üstünə düşməsəydin, həll olunmayacaqdı. Yaxşı, mən gedim, Ləman xanımın da aşım görünmündür. Mən də gələm. Yox, özüm tək gedəcəm. Emin! Nadir hara getdi? Sən niyə getmədin? İşi var idi, tək getmək istədi. O necə iş deyilə? Heç şirkətə də getmir. Emin, mən səndən çox xahiş edirəm. Oğlumun hara getdiyini,
neynədiyini gizlətmə, mənə de. Öyrən de, yaxşı. Ana yürəyidir. Çox nigaran qalıram. Xahiş eləyirəm. Ürəyim partlayır axı. Narahat olmayın. Nadir müəllimə zəng eləyib sizə xəbər eləyərəm. Yaxşı, get. Bolingi soyuru oynayarıq. Niyə? Nadirlə bir saat gözləyik də. Düzü fikrim heç səndə deyil, Rəşid. Başqa bir şey fikirləşirəm. Nə olub ki? Bilmirəm, düz elədim ya yox. Teatrdan çıxanda bir kişi yaxınlaşdı yanıma. Uşağım bizə vermək istəyir. O filə ciddi deyirsən, hə? Uşağını bizə niyə vermək istəyir? Nə bilim, deyir... Özü baxa bilmir, işləyir. Qohumlardan da heç kim yoxdur ki, kömək eləsin. Ona görə də öz uşağını bizə vermək istədiyini dedi. Və sonra? Başqa nə dedi? Nə danışdınız? Mən dedim ki, o uşağı götürə bilmərik. Nə? Sən niyə belə deyirsən axı? Çünki o uşağın atası var. Biz uşağı atasından necə ayıra bilərik, axı, uşağa bunu necə eləyə bilərik, Rəşid? Ophelia, biz buna başqa tərəfdən də baxa bilərik də, ha? Necə? Atası özü yaxınlaşıb uşağı sənə vermək istəyib, düzdürmü? Deməli, fikrində ciddidir də. Biz olmasaq, onsuz da başqasına verəcək. Nə bilirsən, başqası uşağa nətər baxacaq? Ula, biz tutaq ki, o başqasına vermədi. Nə bilirsən, bəlkə elə vəzsiz adamdır. Uşağı küçüyə atacaq. Səncə bu uşağı götürməməklə ona yaxşılıq edirik, yoxsa pis deyik? Nə bilim. Belə əslində... Düz deyirsən, amma... Çünki biz... O uşağı gözümüz kimi qoruyacaq. Onu dünyanın ən xoşbəxt övladı eləyəcəyik. Danışdıqca gözlərim parıldayır. Qulağısında da sənkilər. Bunda zəng eləyək, kişiyə uşağı götürək. Heç bilmirəm, səni necə çox sağlayayım. Heç nə deməyə ehtiyac yoxdur, narahat olma. Özüm bilirsən də, bu har mənim üçün, ailəmiz üçün nə qədər dəyərdidir. Öz ömrünün son günlərini xoşbəxt keçirməyi, mənim bu ailəmi dolandırmaq üçün iş tapdığı görə sənə çox sağlayıram. İlkin. Sənin ailəm mənim ailəmdir. Mən həmişə əlimdən gələn eləyəcəm ki, sənin üçün də, ailən üçün də yaxşı olsun. Çox sağ ol. Yaxşı da, neçə əfə demişəm, məhlədə belə şeylər eləmə də. Dəli sən də, canım. Mama. Yox, özür istəyirəm. Səbəbim.
Mənə necə yalan danışdınız, hə? Mənə necə yalan danışdınız? 25 ildir niyə qarşıma çıxmadılar onlar? Anam bildiyim anam deyilmiş. Dayım bildiyim atam çıxdı, bəs bacım necə? Cavab ver, bacım yağını da götürmüşsünüz. Hayatı saxta bir dənə mən imişəm. Gəlmək olar. Zümrüt, nə olub sənə? Yaxşı görünmürsən. Deyəsən, unutmuşsan. Axırıncı dəfə dalaşmışdıq sənlə. Mənə görə belə pis olacağı fikirləşmirdim. Elədiyim səhv başa düşürəm. Gələk sənin yanında qalaydım, sənin yanından ayrılmayaydım. Üzrümü qəbul edirsən. Səhvinə başa düşmək güclü xarakter tələb edir. İstəyirsən biraz gezək. Yox. Zümrüt, sənə nə olub? Məndən nəsə gizlədirsən, hə? Yoxsa mən ürəkdən bağışlamamsan? Çingiz, məni bağışda, mən təcili evə getməliyəm. Sonra görüşəm. Heç işləmək istəmirəm. Məni başa düş, evdən çıxmağa halım yoxdur, yorulmuşam. Nəysə, sonra danışarıq oldu. Bir insan da fikirləşmir ki, bu qadın bu halda necə işləyəcək. Salam, Ləman xanım. İcazə versəydiniz, sizinlə bir məsələ barədə danışmaq istəyərdim. Sizə demişdim axı, bir də bura gəlməyin. Mən sizi başa düşürəm. Məni başa düşsəydiniz, bir də bura gəlməzdiniz. Haqlısınız. Amma sizin kimi itirməyin nə demək olduğunu mən də çox yaxşı başa düşürəm. Bir qəfəsə həbs edib özü qalırsan. Nə çölə çıxmaq istəyirsən, nə işləmək istəyirsən. İstədiyin tək şey əzab çəkmək olur.
heç kimin çəkə bilmədiyi qədər bir əzab. Heç vaxt qutarmayacaq qədər. Düzdür. Amma biz itirdiyimiz insanların qarşısında borcluyuq. Necə yəni? Bax, onlar bu dünyanı tərk edib gediblər. Amma bəlkə də gözləri həmişə üstümüzdədir. Bizim bu halımızı görüb onlar da əzab çəkirlər. Buna ancaq uşaqlar inanır. Amma mən inanıram. Həm buna, həm də itirdiyim insanın xatirəsinə. Mən onun xatirəsini yaşatmaq üçün ayaq üstə durmağa çalışdım. Sizdən bir xahişim var. Siz də buna çalışın. Həyat yoldaşınızın xatirəsini yaşadın. Onunla birgə qurduğunuz şirkətə qayıdın. İşə başlayın. İşə başlasam, sizinlə işləyəcəm. Əgər istəsəz, hə. Razıyam. Qərarınızdan peşman olmayacaqsınız. Bu mənim bura son gəlişimdir. Sağ olun. Köməkləsəm də vicdanım rahatlaşıb. Xoşma gəlir. Hə? Kimin uşağı ki? Nazim əmi, bu bizim uşağımızdır. Nə? Bir kişi yaxınlaşıb Ofeliyə, uşağını bizə vermək istəyib. Biz də götürüb gəldik. Nə yaxşı. Nə gözəl uşaqdır bu. Can. Nazim, bax gör, Rəşidə atalıq necə yaraşır. Siz bunun qanuni tərəfini həll eləmsiniz.
Yo, öyle kişi verdi bize, kabul edelim. Abla, bu oyuncak diyor ki, istediğiniz kimi alıp veririz. Bunun sonrası var, he? Nazım əmi sonrası necə olacaq ki onsuz da? Uşaq böyüyəndən sonra ata-anasının kim olduğunu biləcək. Kızım, mən o mənada demirəm. Bunun hüquqi tərəfi var. Başqasının uşağına sahiblənmək çətin məsələdir. Qanuni yolla həll eləmək lazımdır. Hə, düz deyirsiniz. Düzdür. Həll eləyərik da. Eləyin də. Uşağınızı almışıq qızağımıza. İmkan verməyəm ki, ziyat etsin. Gəlməyəm, babanın canına gəlmişsən. Gel. Başlaya bilərsiniz. Bəs bu prosedur bitənə kimi uşaq bizlə qala bilər? Bu biraz qarışıq məsələdir. Amma əlimdən gələni edəcəm ki, sizin kimi bir ailəni sevindirə bilim. Çox sağ olun. Deməli, daha heç bir problem olmayacaq da, hə? Heç bir problemsiz uşağı özünüzdə saxlaya bilərsiniz. Bir müddətdən sonra isə uşaq sizin soyadınızı daşıyacaq. Nadir məlum, sizə bir söz demək istəyirəm. Nə olub? Ləman xanım öz şirkətində işə başlayıb. Fikirləşdim ki, bilmək istəyərsiniz. Şükür. Heç olmasa onun əhvalında nəsə düzəlir. Onun əhvalı düzəlib. Yoldaşının ölümünün ağrısını kəsirdir.
Bəlkə siz də özünüzdə fikir verəsiniz. Çox yorğun, istəksiz görsənirsiniz. Emin, Günelin ölümünün ağrısını mən də keçirmişəm. Mənim keçirə bilmədiyim tək şey onun sağ qalmağına görə başqasını öldürməyimdir. Başa düşürsən? Nadir! Bax, baxar, bunu da yani, düzəltsən, bu əyrini, vəssalam. Aha, biraz yuxarıdan, biraz yuxarıdan, biraz da, biraz da. Belə. Ay, sağ ol, biraz da əlini qaldır. Ay, sağ ol, bir, iki, bir, təvəl. Yoruldun, bəlkə biraz istirahat eləyəsən. Yox, mən yorulmuram. Biraz oturaq, sonra davam eləyər, yaxşı. Ver, mən saxlayım. Sən, ben yorulmuram. İnsan sevdiği işine məşğul olanı yorulmur. Sən musiqini sevirsən de ona göre. Bahar. Mən musiqini yox. Səni sevirəm. Yağdırma üstümə suallarını, quruda bilməzsən göz yaşlarımı. Ayır gözlərimdən baxışlarını, həbs eyləmə məni, izin ver gedim. Belə mi öyrəndin həyat dərsini, axı qorumalıdır insan nəfsini. Düşünmə tapmısan məndə əksini, həbs eyləmə məni, izin ver gedim. Məhəbbət dərsini gizlətdin məndən, mən onu gizlicə öyrəndim səndən. Sus daha danışma, boşuna alışma, izin ver gedim.
mahkumdur bu aşk, azadlığı yoktur. Biz tenha dedik, makamlar çoktur. Bu dünya onsuz da gözyaşına toktur. İzin ver gedim. Mahkumdur bu aşk, azadlığı yoktur. Biz tenha dedik, makamlar çoktur. Bu dünya onsuz da gözyaşına toktur. Neçə gündür nə işdir elə? Saxlayıb buraxmırlar səni. İşim yox idi. Fikirləşmək istəyirdim. Nəyi? Əsl valideynlərimi. Mənim. Mənim valideynlərim, sizsiz. Hı?